bugün stüdyomuzda bize müracaat eden gençler olacak. 2020-ci il Qarabağ müharibəsinə həsr olunmuş simfonik poemam var. Amma ondan sonrakılar yaxşı oldu və özüm ən axırda o alqışı paylaşmırdım ki, millətə maraqlı gəlsin. Mənim öz ixtisasım memarlıqda, interior dizaynla məşğulam. Dubai Expo'da Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə Azərbaycanı təmsil eləmişəm. Hər vaxtınız xeyir gənclər. Eyni saatda, eyni kanalda müasir Azərbaycan gənci verilişimiz başladı. Bugün studiyamızda bizə müraciət edən gənclər olacaq. Duysam eğer neler neler, o adam üzülüp hele buna dözülüp, o gözlerinde yaş olup atarım özünü, yanağına düzülüp inanmam mudaram eşi teki daha kalbimiz incimesin. Ama inan kimse daha üzmedi beni senin kimi. Konağımız gənc həvəskar ifaçı Ramaydı. Təşəkkür edirik ifa üçün. Xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür edim dəvətiniz üçün. Çox sağ olun. Ramay, biz səni sosial şəbəkələrdən tanıyırıq. Təbii ki, metroya girəndə hər an sizinlə qarşılaşmış kimi hiss edirik özümüzü. Yəni, təəssüratlarınız necədir həmin videolardan və insanların reaksiyalarından gəlin danışaq? Mən hardasa 8 ilə yaxındır kütün musiqisi ilə məşğulam, 5 il Türkiyədə, 3 ilə yaxındır Azərbaycanda məşğulam. Targovi'da oxuyurdum. Evə getdiyim zaman birdən gönlümə düşdü ki, oxumaq. Elə oxuduq, elə paylaşdıq, ondan sonra ardı gəldi 5-6 dən video.
Yani bizim bütün ölkelerde var bu metrolarda musiki. Hatta metroların girişlerinde böyle musiki var. Ki insanlar işe gittiği zaman hoş musikilerle işe gelir. Yani çok güzel bir şeydi. Ben de istiyorum ki bizim ölçede böyle bir şey olsun. Böyle bir şey düşünerek hareket edelim. Ve yaxşı karşılandı. Bazı videolarda da reaksiyalar biraz... Reaksiyalar necə? Reaksiyası. Mesela bütün 5 tane video oldu. Onun birinde biraz reaksiyası 0 oldu. O da bilmiyorum. O ilk videoydu diye belki öyle oldu. İlkiydi. Yok, ilk değildi. Yaşı Azerbaycan'da okumuştum gitar ifadesiyle. Ve benim yanımdakiler de benden bir yerde okumuştu. Onu paylaşmıştım. Ondan sonra öyle bir tek ifade eledim. O biraz ne dediğimi reaksiyası 0 oldu. Ama ondan sonrakiler yaxşı oldu. Ve özüm en ahırda o alkışı paylaşmırdım ki millete maraqlı gelsin. Aha. Ama onların videoları... Edileyler yapsınlar ki niye insanlar... Videoların içinde ama bir dene video onda alkışlamalılar. Yani özüm, ben özümde biraz yani hepsi oldum. Yani girdim okudum çıktım gördüm yani insanlar hiç ama girip telefona... Yani belki öğreşmeyebilirler diye belədi. Bizim ölçüde yani evveller yani bir yerde benim azizim kardeşim Raman İsmailov var. Ondan bir yerde Targovi'den eve gittiğimiz zaman uşaqlarla bir yerde Kuruk'la bir 5 nefere hatta onu qeydeləmək istedim. Azərbaycanda ilk kütə sənəti musikisini getiren adamdı. Benim dostumdu. Ondan sonra da elə ifalar eləmişim. 5 nəfər elə bir yerde kollektik gözəl bir ifa göstərdi. Çox gözəl oldu. Arası bir il bundan qabaq paylaşdıq. Ondan sonra da ifa eləmədi. Bu il ama özüm tək ifa elədim və reaksiyaları gördüm. Pis deyil, yaxşıdır. İnşallah ilerleyen zamanlarda daha yaxşı olar. İctimai nəqliyyatda çıxışlarınız davamı olacaq? Davamlı icazə gözləyirəm. Aha, icazə verim. İcazə tamamıyla tamamlansın. Ondan sonra metro girişlərində inşallah qismət olsa musiqi olmasını gözləyirik. Ümumiyyətlə, küçə musiqi sənəti ilə məşğulsuz da bu sahədə hər hansı bir problemlər yaşayırsınız? Çətinliklər nələr olur? Çətinliklər, bir insan öz peşəsini sevirsə, onun çətinliyi olmur. Məsələn, mən kafelərdən, restoranlardan dəvət gəlir. Mən o dəvətlərə çox getmirəm. Məsələn, mən istəyirdim, məqsədim odur ki, öz kütləmi yığıb, şuralara da yığıram. İnşallah məqsədimizə çatarıq. Gələcəkdə hər hansı bir ifa üzərində işləyirsiniz? Yəni? Öz mahnılarım var, hətta aldığım mahnılar da var. İnşallah yavaş-yavaş. Özüm tək olduğum üçün, onun üçün biraz zaman alır. Zamanla inşallah öz mahnılarımı, öz takipçilərimə, öz dinləyicilərimə təqdim edəcəm inşallah. Ümid edirik ki, uğurlu ifalar alır. İnşallah, inşallah. Çox təşəkkür edirəm ki, yəni bizim kimi gənclərə dəyər verib çağırırsınız efirizə və ilk mahnım idi. Mənim öz mahnım idi və onu burada təqdim elədim. İnşallah tamaşaçılar da bəyənər. Elə isə uğurlu olsun, xeyirli olsun və davamlı olsun deyirik. Çox təşəkkür. Biz də təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun.
müraciət edən gənclərdən tarif açısı Xanlar Abdullayev qonağımızdır. Xoş gəlmisiniz, təşəkkür edirik. Təşəkkür edirəm, çox sağ olun dəvətiniz üçün. Bu sənətlə neçə ildir məşğulsunuz? Ümumiyyətlə, musiqi sənəti ilə neçə ildir məşğulsunuz? Artıq 15 ilə yaxındır. Uşaq vaxtından daha doğrusu məşğul oluram bu sənətlə. Necə oldu ki, bu sənətə gəldiniz? Niyə məstar? Bəli, bizdə əslində bu irsi olan bir şeydir, musiqi. Bizdə yəni ifaçılıq sənəti davam etdirilən bir şeydir. Ona görə yəni mənim özümün də uşaq vaxtından göz atmışam, musiqi görmüşəm. Yəni ailənizdə tar ifaçıları var? Tar ifaçısı, muğam ifaçıları, daha doğrusu belə deyərdim, başqa bir ifaçılar da var. Ona görə mənim də uşaqlıqdan musiqiyə həvəsim yaranıb və atamın sayəsində axtarıb musiqi məktəbinə qoymuşdu və o vaxtdan davam etdirilən başlamışdı. Nə gözəl, təhsiliniz harada olub? Mən ilk təhsilimi 5 illik musiqi məktəbi Suraxan rayon Əmircan qəsəbəsində 3 nömrəli musiqi məktəbində davam etdirmişəm. Tarın sirlərindən danışa bilərsiniz bizə? Tar ümumi... Tar bizlər necə danışa bilər? Tar ümumi, belə deyərdim, çox böyük alətdir. Yəni, Azərbaycanın milli alətidir. Bunun çox böyük geniş, belə deyərdim, nümunəvi... ifalarda təqdim eləmək olur. İfa elədiyi mahnı, məsələn, müasir mahnıdır. Bu, əsasən bizim bildiyimiz kimi estrad ifaçısı Röya xanımın mahnısıdır və bunu tara ifa eləyərək tarın necə imkanları olduğunu bildirməyə çalışmışam. Və bu dəqiqə, yəni tarın, tar ifaçıları, müasir tar ifaçıları, yəni onu daha nümunəvi şəkildə təmsil etməyə çalışırıq, yəni mən içində daxil olmaqla. Yəni çoxdur belə ifaçılar. Yəni tarın milli ifaçılıq dərəcələri də var və müasir ifaçılıq dərəcələri də var. Yəni ta qədimdən gələrək muğam ifaçılığı, belə deyərdikdə, muğam ifaçılığını improvizə edərək, yeni nümunələr təşkil etməyə çalışırıq. Demək olar ki, bütün müasir ifaları tarla sintez eləmək mümkündür, yoxsa necə? Bəli, bəli, mümkün olur. Daha doğrusu, xarici mahnılar var ki, xarici ifalar var ki, onları da tara götürmək olur, tarda ifa eləmək olur. Siz gələcəkdə belə ifalar daha çox olacaq sizdə? İnşallah çalışırıq, bəli. Bəs hər hansı layihə üzərində işləyirsiniz və yaxud da dinləyicilərinizi nə gözləyir bu yaxınlarda? İnşallah yeni layihələr var əslində, onlar üzərində çalışırıq. Mən daha doğrusu, 2020 keçən illəri Dubai Expo'da, Azərbaycan pavilyonunda Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə Azərbaycanı təmsil eləmişəm bu üzrə, ifalar üzrə. Öz təşəkkürümü bildirirəm bu yerdən. Və yəni inşallah mənim belə deyərdim ki, boynuma bir daha bir borc düşür ki, mən ifaçılığı daha da nümunəvi şəkildə təmsil edeyim. Ona görə də yeni layihələrlə, yeni ifalarla inşallah insanların, cəmatın, ümumiyyətin, xalqın qabağına çıxmağa çalışırıq. Bir tar ifaçısı olaraq, müşahidəniz necədir? Gənclər bu çalğı alətlərində ifa etməyə üstünlük verir, yəni? Üstünlük çoxdur, daha çoxdur. Siz bəs özünüz? Başqa hansı çalğı alətlərində ifa etməyi düşünürsünüz və yaxud da ancaq elə tar? Yox, mən əslində ümumiyyətlə simli alətlər üzərində ifa eləmək mümkün olur tar ifaçılığında. Tar, belə deyərdim də, bir özüldür ki, məsəl üçün tar ifaçılığına başlayandan sonra bir çox alətlərdə, simli alətlərdə ifa eləmək mümkün olur. Bu, yəni tarın bir, belə deyim də, özəlliklərindən biridir, bəli, xüsusiyyətlərindən biri də budur ki, yəni başqa alətləri ifa eləmək olur. Məsələn, ud alətində, saz, gitar alətlərində ifa eləmək olur. Yəni belə. Belə, məsəl üçün, fortepiano alətində ifa eləmək mümkündür. Yəni biz uşaq vaxtı ikəndə onu təhsilini alırdıq. Musi məktəbində, məsələn, universitetdə. Mən özüm Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm. Çox yəni, gözəl. Hə, orada da bu təhsil üzrə bizə yəni, necə lazımdır, nümunəvi şəkildə təhsillər keçirilib. Ona görə də yaxşı başqa alətləri ifa eləmək də mümkün olur. Xanlar, sizə öz musiqi sənətinizdə daha da irəli getməyə arzu edirəm. Çox sağ olun gəldiyiniz üçün. Siz sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Bəstəkar, piyanoçu, ifaçı Aydan Əliyeva qonağımızda. Xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətiniz üçün.
Bakı Musiqi Akademiyasının Bəstəkarlıq Fakültəsinin magistr məzunu Əliyeva Aydan, müəllimim Professor Aydın Əzimov. İncəsənətin bir çox növü ilə məşğulsuz. Gəlin elə bir-bir başlayaq, həmin o məşğul olduğunuz sahələrdən danışaq. İlk olaraq fortepiano təhsilim olub. 5 illik musiqi məktəbində, Mərdəkan 17 sayılı musiqi məktəbində 5 illik fortepiano təhsilim. Ondan sonra 4 il Asiyasının Aladına musiqi kollecində yenə pianoçu kimi davam eləmişəm. Və pianoçu olmaqla bərabər həm də ki, xanəndəlik fakültəsində təhsil almışam. Müəllimlərim də Gülyaz Gülyanaq Məmmədovalar, salamlayıram onları da. Deməli, siz bir çox sahə ilə məşğulsunuz, belə desək. Bəli, bundan sonra davam elədim bəstəkarlığı Bakı Musiqi Akademiyasını. Bakalavr, magistr pilləsindən, bəstəkarlıq fakültəsindən məzun oldum. Professor Aydın Əzimovun sinifi. Bəs özünüzü daha çox hansına yaxın hiss edirsiniz? Yəni, özünüzü ən çox hansını da ifa eləməyə bacarırsınız? Həm akademik səbkili əsərlər yazıram, həm də milli musiqidən təhsilim olduğu üçün ikisini bir yerdə cəmləşdirib özümü bəstəkarlıqda tapdım, təbii ki. Həmçinin bu sənətdə mənə müəllimlərim də çox dəstək oldu, tək başına eləmədim. İlk növbədə valideynlərim, ikinci növbədə müəllimlərimin köməkliyi nəticəsində bəstəkarlıq sənətinə yələndim və hələ də davam edirəm. Bəstə etdiyiniz hansı mahnılar var? Tək mahnı janrında yox, bir çox janrlarda yazıb yaradıram. Məsələn, 2020-ci il Qarabağ müharibəsinə həsr olunmuş simfonik poemam var, 4 hissəli simfonik əsərlər, simfonik poemam. Və bundan başqa digər simfonik əsərlərim də var. Orkestr üçün yazılmış, böyük simfonik orkestr üçün yazılmış simfonik suitam var. Və bundan başqa bu yaxında müsabiqəyə göndərdiyim iki hissəli Adagio Scherzo, violonçel üçün yazdığım Adagio Scherzo əsərim Gürcüstanda Otar Taktavişvili adına müsabiqədə birinci yerə çıxdı. Əla, təbrik edirik. Və bundan başqa Türkiyədə keçirilən Cantabile adlı beynəlxalq müsabiqədə simli kvartet əsərim, simli alətlər üçün simli kvartet əsərim Grand Prix mükafatı aldı. Belə. Bundan başqa özüm də həmçinin oxuyuram. Səsim olduğu üçün və oxumaq üzrə təhsilim olduğu üçün, yəni həm muğam, həm də estrada mahnılarını ifa eləməyi bacardığım üçün öz mahnılarımı da özüm ifa eləyirəm. Həm bəstələyirsiniz, həm də ifa edirsiniz. Bəli, üç mahnıma bu yaxında klip çəkildi. Biri Gəlmə, biri Küləklər, bir də Sən bilməsən də adlanır. Son olaraq Küləklər adlı mahnıma klip çəkildi. Aha, bəs indi bizə hansı mahnınızı ifa edəcəksiniz? Elə indi dediyim Küləklər adlı mahnımı ifa edəcəm. Sözləri çox istedadlı insan, rəssam Əli Qafarlının, musiqisi mənim. Əla, onda buyurun, səhnə sizindir. Çox sağ olun.
Bizə müraciət edən gənclərdən rəssam xanımlar qonaqlarımızdır. Xoş gəlmisiniz xanımlar. Çox sağ olun. Zəhmət olmasa özünüzü təqdim edərdiniz? Mən Məhərrəmli Mələk, 19 yaşım var. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının 2-ci kurs tələbəsiyəm. Memarlıq üzrə oxuyuram. Əla, sizi də tanıyaq. Mən Sara Abdullayeva, 21 yaşım var. Həvəskar rəssam olaraq işimi davam etdirirəm. Özüm Bakı Avrasiya Universitetinin Filologiya Fakültəsində təhsil alıram. Mənim öz ixtisasım memarlıqda interior dizaynla məşğulam. Eyni zamanda da rəssamam. Həm interior üzrə çalışıram, həm də rəssamlıq üzrə rəssim, rəngkarlıq, bir çox ixtisasda. Hansında daha yaxşı olduğunuzu düşünürsünüz? Demək olar ki, bütün qollarda yaxşıyam, ancaq ən çox rəsimdə, yəni cizmaqarada. Əla. Bəs siz, bu əsərlər sizə aiddir? Bəli, əsərlər mənə aiddir. Əsərlərin birini 5 il bundan öncə Heydər Əliyevin 95 illiyinə aid keçirilən sərgidə çəkmişdim, nümayiş etdirmişdim. Digərini isə 2 il bundan öncə çəkmişəm. Bu hansı janr adlanır? Siz bu, necə işləmişsiniz bunların üzərində? Bu vitraj janrıdır. Kontur boya ilə işləmişəm, şüşə üzərində, şüşə boya ilə işləmişəm. Ancaq bu janrda rəsimlər çəkirsiniz, yoxsa digər janrlara da müraciət edirsiniz? Xeyr, digər janrlarda da çəkirəm. Yağlı boya ilə kətan üzərində də rəsimlər, əsərlərim var. Daha çox amma vitraj üzərində işləyirəm. Əla. Bəs əsərlərinizdə ən çox hansı mövzulara yer verirsiniz? Əsərlərimdə ən çox rəsim, yəni sadə qarandaşla işləyəndə portret üstünlük verirəm. Rəngkarlıqla işləyəndə işlərdə nasıl olur? Natürmortlar, canlı portret, yəni müxtəlif olur. Bəs işlərinizdən, yəni sənətinizdən gəlir əldə edə bilirsiniz, yoxsa sadəcə həvəskar olaraq yanaşırsınız, hobbi olaraq? İşlərimdən gəlir əldə edirəm. Necə? Portret sifarişləri qəbul edirəm, ondan sonra geyim üzərinə dizayn işləyirəm parça boyaları ilə, bundan da gəlir əldə edirəm. Əla, bəs sizdə? Mən həvəskar rəssam olaraq davam elətdirdiyim üçün xeyir gəlir əldə edirəm. Bəs gələcəkdə düşünürsünüz? Gələcəkdə bəli, düşünürəm. Bəs hər hansısa yarımçıq qalmış əsərləriniz var, tamamlamağa düşünürsünüz, yaxud da gələcəkdə hansı əsərləri yaratmağa fikirləşirsiniz? Adətən əsərlərimi başladığım işi yarımçıq qoymuram. Yarım qoyduqdan sonra davam edə bilmirəm, ilham gəlmir. Ancaq gələcəkdə universiteti bitirdikdən sonra xaricdə dizayn şirkəti ilə daha da böyüməyi düşünürəm. Əla, bəs siz necə düşünürsünüz? Hər hansı bir planlarınız var bu sahə üzrə? Bu sahə üzrə xüsusi bir planım yoxdur. Özüm öz ixtisasım üzrə davam elətdirmək istəyirəm, amma həvəskar olaraq davam eləyəcəm. Əla, sizə işlərinizdə uğurlar arz edirik. Çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun. Vətən uğrunda canına keçmiş qəhrəmanlarımızı unutmayaq, unutturmayaq. Növbəti qəhrəmanımızı birlikdə tanıyaq. Şükür Nərimanoğlu Həmidov 1975-ci il aprelin 1-də Qubadlının Armudluq kəndində anadan olub.
Vətən müharibəsi zamanı Azərbaycanın ərazi bütövlüyü uğrunda misilsiz qəhrəmanlıq göstərərək şəhid olanlardan biri də Şükür Həmidovdur. O, işğal altında olan Lələtəpə yüksəkliyini fəth edən zabitlərdəndir. O zabitlərdən ki, əskəri ilə çiyin-çiyinə qanlı döyüş meydanına atılaraq ölümün gözünə dik baxıb. Şükür Həmidov hələ təhsilini hərbi liseydə davam etdirən zaman könüllü olaraq döyüşlərə qatılmaq arzusunda olduğunu bildirib. Motatıcı ixtisasına yiyələnən Şükür Həmidov 1995-ci ilin iyun ayında ilk hərbi rütbəsini, leytinat rütbəsini alaraq Naxçıvan Muxtar Respublikasında yerləşən ən saylı hərbi hissələrin birində tağım komandiri kimi xidmətə başlayıb. Orada mayor hərbi rütbəsinə qədər yüksəlib. 2006-cı ildə Silahlı Qüvvələrin Hərbi Akademiyasına daxil olub. 2008-ci ildə Hərbi Akademiyanı bitirdikdən sonra cəbhə bölgəsində yerləşən ən saylı hərbi hissələrin birində bölmə komandiri kimi xidmətini davam etdirdi. Sonra müxtəlif vəzifələrdə tabor komandiri, qərargah rəisi kimi xidmət edərək hərbi hissə komandiri vəzifəsinə də yüksəlib. O, 2016-cı il aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda döyüşlərdə böyük şücaət göstərib. Azərbaycan Respublikası Prezidentinin 22 aprel 2016-cı il tarixli sərəncamı ilə Şükür Həmidov Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Silahdaşları bildirirlər ki, Şükür Həmidovun ən böyük arzusu işğal altındakı torpaqlarımızı, eləcə də doğma Qubadlı rayonunun işğaldan azad etmək olub. Və o, Qubadlının bir neçə kəndinin azad edilməsi əməliyyatlarında iştirak edib. Milli qəhrəman Şükür Həmidov 22 oktyabrda Qubadlı rayonunun azadlığı uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucaldı. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü buraxılışımızın burada sonuna gəldik. Bizi həmçinin sosial şəbəkə hesablarımızdan da izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.